Bu işler 1 ilə, 2 ilə yox, uzun bir müddət təşkil edib. Yəni bir 13 ilin müddətində bu işləri görmüşük. Əlbəttə ki, biz Zira Futbol Klubunun da təsisçisiyi və onu da fürsətdən istifadə edib demək istəyirəm ki, Zira Futbol Klubunun fəxri prezidenti Orxan Məmmədov daim bizə göstərdiyi dəstəyə görə və futbol göstərdiyi ümumiyyətlə dəstəyə görə və bizim bu günləri burada aldığımız mükafata görə böyük rol olmuşdur və mən fürsətdən istifadə edib ona təşəkkürümü bildirmək istəyirəm və daim bizə və futbolumuza diqqətinə görə. Həmçində ki, fürsətdən istifadə edib Qarabağ Futbol Klubunu təbrik etmək istəyirəm və sizə gələcəkdə uğurlar arzulayıram və daim ilkə imza atan bir klub kimi sizi təbrik edirəm. Ələ xüsus da baş məşqçiyə təbriklər və uğurlar arzu edirəm. Həmçində ki, bütün bizim gördüyümüz işlərə verdiyi dəstəyə görə həmişə dövlətimizə və dövlət deməli dövlətimizə və idman nazirliyinə bizim Azərbaycan Mini Futbol Federasiyasına verdiyi dəstəyə görə biz də onu təsis etmişik 3 ildir və daim bizə dəstək olublar, sağ olsunlar. Və həmçində ki Azərbaycan Futbol Federasiyası Assosiasiyasına təşəkkürümü bildirəm başda İlxan Məmmədov olmaqla. Çox sağ olun, təşəkkür edirəm sizə. Çox sağ olun, Tarık müəllim. Buyurun Rauf müəllim, bəlkə biz xatırlayıram, biz deməli yayda Qarabağ Azərbaycan turniri keçirirdik və onun həll edici görüşlərini məhz Asfalt qrupun meydanlarında keçirdi və Raqib müəllim idman idarəsi bizə dəstək oldu, Nərimanov Gəncə idman idarəsi. Bunu Raqib müəllim, bəlkə sizin sözünüz olur. Təşəkkür edirəm, hörmətli tədbir iştirakçıları, bugün burada İdman Cəmiyyəsinin ziyalıları, Qarabağ klubumuzun rəhbərliyi, Azərbaycan Futbol Federasiyasının rəsmiləri, Olimpiya çempionlarımız, Paralimpiya komitəmizin rəhbərliyi, millət vəkillərimiz, federasiya prezidentlərimiz, media mənsublarımız, hər birinizi salamlayıram. Gənclər və İdman Nazirliyinin rəhbərliyi adından, Bakı Şəhər İcra Hakimiyyətinin rəhbərliyi adından bu gözəl tədbirə bugünləri təltif olunacaq şəxsləri əvvəlcədən təbrik edirəm. İdman Azərbaycanda dövlət siyasətidir, cənab prezidentimizin prioritet istiqamətidir və bilirsiniz ki, idman sahəsində bugün olimpiya, qeyri-olimpiya, paralimpiya hərəkatında olan hər bir idmançının uğuru vətənimiz üçün, bayrağımız üçün, dövlət himnimiz üçün önəmlidir. Hər bir qalibiyyət böyük zəhmət vəziyyətin müqabilində başa gəlir, zədələrdən keçir, böyük zəhmətdən, əziyyətdən, təlimdən, tədrisdən keçir. Bu baxımdan il ərzində ölkəmizin bayrağını ayrı-ayrı yarışlarda qaldıran, ayrı-ayrı yarışlarda qalibiyyət əldə edən bütün Azərbaycan idman yetirmələrinə, Azərbaycan İdman Cəmiyyəsi adından, İdman İctimaiyyəti adından təşəkkür edirəm. Davamlı olsun, uğurlu olsun. Sevinici halı odur ki, 44 günlük vətən müharibəsindəki həm iştirakçıları sırasında idmançılarımız oldu. Bu günləri onların böyük əksəriyyəti yenidən idmana dönüb və idman meydançalarında, idman ringında, tatamida, döşəyində öz sözünü davamlı şəkildə deyir. Təəssüflər olsun ki, qalibiyyət şəhidlərsiz başa gəlmir və bütün şəhidlər, Allah rəhmət eləsin, onlar arasında idmançı şəhidlərimiz də olub. Biz onlarla da bağlı müştərək tədbirləri davamlı şəkildə keçirəcəyik və mən fürsətdən istifadə edərək İdman Araşdırmalar Mərkəziyinə bizim onlayn şahmat turnirlərimiz bir çox idmançılarımızın, şəhid idmançılarımızın xatirəsinə əsr olunub. Bərabər olduq, bu şəkil, bu iş davam edəcək. Ayrıca nümayəndələri buradadır, onlarla bərabər bunu etdik. Yolunuz açıq olsun, sağlam olasınız, salamat olasınız. Azərbaycanımıza qalibiyyət yaraşır. İdman mediasına da təşəkkür edirik. Sizin sağlam tənqidlərinizin, sizin bəzən statistik rəqəmlərinizin, sizin bəzən təltif müxtəlif araşdırma yazılarınızdan bizim idman ictimaiyyətinə də ehtiyacımız var. Biz bunun təhlili nəticəsində iş əmsalımızın keyfiyyətinin yaxşılaşdırılması üçün çalışırıq. Fürsətdən istifadə edərək Xəzər müəllimin də burada iştirakı nəzərə alaraq Olimpiya hərəkatında bundan sonra da çalışacağıq nəticələrimiz olsun və mərkəzimizə yolunuz davamlı. Böyük yubileylər arzu edirik və fürsətdən istifadə edərək Asfarma, onun rəhbərliyinə, görünən görünməyən döyüşçülərinə çox sağ ol bildirmək istəyirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm, müəllim, çox sağ olun. Buyurun. Sağ olun.
Bugünkü tədbirimizin sponsoru Azərbaycana ilk milli geyim brendi İlazero'dur. İlazero istər İdman Araşdırmalar Mərkəzinin, istərsə də idarə heyəti üzvü olduğum Azərbaycan İdman Jurnalistləri Federasiyasının tədbirlərində yaxından iştirak edib. Bu şirkətin zövqlü və keyfiyyətli idman geyim məhsulları ilə bir çox həmkarımız mükafatlandırılıb. İndi isə İlazero'nun özünü mükafatlandırmaq istərdik. Bu məqsədlə səhnəyə Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri, Azərbaycan İdman Jurnalistləri Federasiyasının prezidenti, əməkdar jurnalist Qabil Mehdiyev davet olunur. Qabil Mehdiyev, Nazirliyin mətbuat xidmətinin rəhbəri vəzifəsindən rəsmən təyin olunmağımız münasibətilə sizi təbrik edirik. İlin qalibləri tədbirinə dəfələrlə qatılmışsınız. Eyni zamanda Tokyo Yay Olimpiya oyunlarında iştirak etmişsiniz. Buyurun, həm təəssüratlarınızı bölüşün, həm də olimpiyadanı canlı izləmiş şəxs kimi mövqeyiniz maraqlıdır. İlin idmançısı adına kimi layiq görürsünüz? Kimi layiq görürəm? Soru olmayacaq onda. Salam, hər birinizi xoş gördük. Bir daha salamlar. Doğrudan da xoşdur ki, hər il yekununda İdman Araşdırmalar Mərkəzi, bütün idman, Raqif mənim bayaq sadaladı, mən təzdən sadalamayım, amma doğrudan da idman ictimaiyyətinin bütün qollarını burada təmsil edir. Həm idman mediası, idman qurumları, klubları hamısını yəni bir araya toplaya bilir. Bu da bizim Elşən Məmmədovun bacarığıdır ki, tək başına İdman Araşdırmalar Mərkəzi olaraq həm sponsor tapır, həm sorğu təşkil edir, həm də qalibləri mükafatlandırır və belə geniş auditoriya qarşısında. Bir daha hər birinizi salamlayıram və bu il doğrudan da zəngin il oldu həm idmanla bağlı və olimpiya oyunları, paralimpiya oyunları əsasən yadda qalan oldu, Qarabağın uğurları həmçinin və onu qeyd edim ki, biz idman jurnalistlərimiz, mən əslində Nazirlik Mətbuat Xidmətinin rəhbəri olsamdan da idman jurnalistləri həmişə təmsil edirəm və həmişə təmsil edəcəm və idman mediamız doğrudan da hər yerdə aktivdir, istənilən idman qurumunda idman jurnalistimiz çalışır və onların çalışdığı, çalışqanlığı, çalışdıqları qurumlarda da hiss olunur öz fəaliyyətləri ilə. Və çox uzatmam söhbəti, bilmirəm qalib kim olacaq, səs verməyin nəticə. 50 neçə nəfər sahib orqanıdır? 55 media orqanının sorusu əsasında qalib müəyyənləşir, amma düzü mən də bilmirəm və indi yəqin ki, elan eləyəcək. İlin qalibləri layihəsindən müntəzəm dəstək verdiyi üçün İlazero şirkəti təltif olunur. Şirkətin nümayəndəsi Elvin müəllim səhnəyə dəvət olunur. Çox sağ olun. İlin qalibləri üzrə mükafatlandırma mərasimlərimiz 2017-ci ildən Bakı Olimpiya Stadionunda təşkil olunur. Bu arenanın rəhbərliyi hər il belə gözəl məkanı bizə təmənnasız təqdim edir. Elə müntəzəm dəstəyin müqabilində stadiona bir təşəkkür plaketi təqdim etmək istərdik. Bu məqsədlə səhnəyə AFFA-nın vitse prezidenti və Məclislər Komitəsinin sədri Vaqif Sağlıqov dəvət olunur. Mükafatı qəbul edir. Bakı Olimpiya Stadionunun direktoru Cavid Qarayev. Buyur, Cavid. Çox sağ olun. İlin qalibləri layihəsindən 8 ildir Report İnformasiya Agentliyi dəstək verir. Bugünkü tədbirdə agentliyimizin baş redaktoru Murad Əliyev iştirak edir. Sözü Murad müəllimə verir. Tədbirə buyurun Murad müəllim. Tədbirə artıq 6-cı dəfədir qatılırsınız. Təəssüratlarınız necədir? Sağ olun.
bütün tədbir iştirakçılarını tanımlamaq istəyirəm. Bəli, bu 9 dəfə keçirilən tədbirin 8-də report informasiya yetliyi informasiya dəstəsi kimi iştirak edibdi. Və təəssüratlarımızı demək istəyirəm ki, müşahidələrimiz göstərir ki, bu mükafatlandırma hər il daha da böyük nüfuza sahib olur və hesab edirəm ki, burada da əsas meyar ondan ibarətdir ki, bütün ölkənin idman mediası səs vermədə iştirak edir və Azərbaycan idman jurnalistlərinin obyektivinə isə şübhə ola bilməz. Bu məqamda qeyd etmək istərdim ki, ümumiyyətlə, Azərbaycan mediasından bağlı bu il ərzində kifayət qədər geniş miqyaslı işlər görülmüşdür və media haqqında hazır olan qanun layihəsi də bu adımlardan biridir və ümid edirəm ki, idman mediasının da bir çox problemləri var, zaman-zaman səsləndirilir. Bu media haqqında qanun qəbul olundan sonra onlar da öz həllini tapar və daha fəaliyyətin genişlənməsi üçün şərait yaradır. Bir daha hər kəsə təşəkkür edirəm. Uğurlar. Çox sağ olun, Murad müəllim. Xahiş edirəm, hələlik səhnədən ayrılmayasınız. Bu ayaq qeyd etdiyimiz kimi sorğumuzun yekunlarına əsasən 55 idman jurnalisti arasında ikisi 7 nominal sözlə qalibləri dəqiq seçilib. Daha dəqiq. Onların seçdikləri şəxslər sonda qalib olublar. Onlar kimdir? Zəhmət olmasa zərifləri açaraq adları elan edin. ATV sənəm. Gəlmədim. Onu öbürsün, ufam, öbürsün. Burada yazdım üstünə. Fanat az. Fanat az. Çox sağ olun, təşəkkür edirəm. 2021-ci il idman sahəsində iki böyük yarışla əlamətdar oldu. Bunlardan biri Tokyo Yay Olimpiya və Paralimpiya oyunları, digəri isə futbol üzrə Avropa çempionatıdır. Əslində, hər iki yarış 2020-ci ildə keçirilməli idi. Lakin koronavirus pandemiyası onların hər ilin bir-birini sonraya təxris alınmasına səbəb oldu. Bununla belə yarışların adları Tokyo 2020 və Avro 2020 kimi saxlanıldı. Azərbaycan idmançıları yay olimpiya oyunlarının son 25 ildə ilk dəfə qızıl medalsız başa vurdular. Onların qazandıqları 3 gümüş 4 bürünc medalla müqayisədə paralimpiyacılarımız tarix yazdılar. Onlar yay paralimpiya oyunlarında 14 qızıl, 1 gümüş, 4 bürünc medal əldə etdilər. İlk nominasiyamızın qalibi də elə bu uğura görə seçilib. İlin idman xadimi nominasiyasında qalibi mükafatlandırmaq üçün səhnəyə Milli Olimpiya Komitəsinin vitse-prezidenti, sərbəst güləş üzrə dünya və ikiqat Avropa çempionu Xəzər Səyyəd dəvət olunur. Xoş gördük Xəzər müəllim. Buyurun. Qazanım, 2021-ci il idman nailiyyətləri baxımından necə dəyərləndirirsiniz? Ümumiyyətlə, Azərbaycanda idman doğrudan da geniş inkişaf edib. Nəticələrə gəldikdə demək olar ki, nəticə belə şey ki, biz hamımız idman mütəxəssisləri, idman aləmin adamlarıyıq. Nəticəni haradasa elə belə boş qoymurlar, nəticəni götürmək lazımdır. Və bu nöqtəyi nəzərlə, əlbəttə ki, biz olimpiya oyunlarında qızıl medal ala bilməsək də, amma ümumilikdə Azərbaycan tarixində yeni-yeni səhifələr yazıldı, yeni medallar gətirildi. Və doğrudan da bu günlərim çox
çok fəxarətdən demək olar ki, paralimpiyacılarımız mənim burada onun simasında mən təbrik eləmək istəyirəm hər bir Azərbaycanlı. Doğrudan da qəhrəmanlıq göstərərək yüksək səviyyədə iştirak etdilər və Azərbaycana 14 qızıl müəyyən medallar götürdü gəldilər. Və Azərbaycan idmanına, idmançılarına, mütəxəssislərinə uğurlar arzu eləmək istəyirəm. Həyat davam edir. Tək olimpiya oyunlarından deyil, dünya, Avropa medallarımız 21-ci ildə qazanılmışdır. Və mən elə bilirəm ki, ümumi baxışda Azərbaycan yenə də öndə gedən dövlətlərdən biri kimi qələmə alınır. Çox sağ olun. Sizi də təbrik edirəm. Dövrən də İdman Araşdırması Mərkəzi. Mən bir neçə dəfə iştirak edəmişəm bu tədbirdə və dövrən də günü gündən yüksək səviyyədə həyata keçirilir və çox layiqli insanları burada təqdimatı keçirilir. Və bu yolda sizə uğurlar arzu edirəm. Çox sağ olun, Xəzər müəllim. Buyurun, Zafar Açın ilin İdman xadimi nominasiyasında buyurun. Və qalibə elan edin, ilin idman xadimi. Bəli, bəli. Əlbəttə ki, İlqar Rəhimov. İlqar Rəhimov. Beləliklə, alqışlarınızla İlqar Elxanoğlu Rəhimov təltif olunur. Təəssüratlarınızı bölüşün, zəhmət olmasa. Hörmətli xanımlar, canablar, dostlar, idman ictimaiyyəti, mən səmimi qəlbdən sizi salamlayıram və bu gözəl ödülə görə təşəkkürümü bildirirəm bütün sorğuda iştirak edən idman jurnalistlərinə, sorğuda iştirak edən bütün insanlara, bizi seçdiyinizə görə və mən demək istəyirəm ki, ilin xadimi ödülü təltif edilməsi təkcə mənim nailiyyətim deyil. Mən hesab edirəm ki, bu ümumilikdə Paralimpiya Komitəsinin bütün əməkdaşlarının nailiyyətidir. Paralimpiya yığma komandasının bütün üzvlərinin nailiyyətidir. Ümumilikdə bütün əlil idmanına verilən bir qiymətdir. Həqiqətən də burada səsləndi paralimpiyacılarımız. Tokyo Paralimpiya oyunlarında fantastik nəticələr göstərərək böyük uğur qazanıblar və Azərbaycanın tarixində ilk dəfə olaraq Paralimpiya oyunlarında Azərbaycan yığma komandası ilk onluğa daxil olub. Mən hesab edirəm, bu böyük nailiyyətdir. Eyni zamanda da böyük bir məsuliyyətdir, böyük bir nəticədir. Bildiyiniz kimi, 2 ildən sonra, 2 ildən biraz çox vaxt qalıb artıq. Paris oyunları olacaq, Paris Paralimpiya və Olimpiya oyunları olacaq. Və bizim üzərimizə düşən böyük bir məsuliyyətdir ki, Azərbaycan yığması olaraq həmin oyunlarda Tokyo nəticələrini biz ən azı heç olmasa təkrar edək. Biz bunu başa düşürük, buna hazırlaşırıq və var gücümüzlə orada Azərbaycanı yüksək səviyyədə təmsil edəcəyik. Mən bir məqamat oxumaq istəyirəm. Çıxış edənlər bunu bu haqda söylədilər. Tokyo'ya yollamamışdan öncə biz təbii ki, bir çox müsahibələr, təbii ki, görüşlər, mətbuat konferansları keçirmişdik və jurnalistlərin bir sualına siz necə fikirləşirsiniz? Tokyo Paralimpiya oyunlarının 2020-ci ildə baş verməsi və ya 2021-ci ilə keçirilməsi sizin üçün daha hansı məhsulda və rahat olardı. Və mən fikirləşmədən dedim ki, təbii ki, mən çox sevinirəm ki,
Tokyo Paralimpiya Oyunları 2021 ile təsadüf edir. Ve bu suala bir idman xadimi, idman mütəxəssisi kimi yox, Azərbaycan vətəndaşı kimi, bir siyasetçi kimi, bir millətçi kimi cevap vermek istedim ki, bəli, 2021-ci ildə biz həmin oyunlara qalib ölkənin nümayəndələri kimi getdik. Müharibədə zəfər qazanan ölkə kimi getdik. Bizim idmançılarımız orada işğaldan azad olunmuş torpaqlarda dalğalanan bayrağın dalğalandırdılar. Və bu baxımdan da bizim idmançılarımız tamam ayrı bir ruhla, ayrı bir düşüncəylə və ayrı bir fikirlərlə ora yollandılar. Və bizi yola salan Qarabağ qaziləri Heydər Əliyev havalimanında döyüş bayrağını bizim idmançılarımıza təqdim etdilər. Rəyimizi döyüş bayrağı uğrunda Paralimpiya kəndində idmançılar arasında böyük bir gərginlik yaramışdı ki, kim onu saxlasın, kimin otağında qalsın. Hamı hesab edirdi ki, o bayraq kimdədirsə, qalibiyyət də ondadır. Və buna görə mən hesab edirəm ki, bizim idmançılarımız ora bu ruhla, bu düşüncə ilə yollanaraq Azərbaycanı yüksək səviyyədə təmsil etdilər, qələbə ilə, zəfərlə yollandılar. Və mən hesab edirəm ki, bu qələbə təkcə paralimpiyaçıların qələbə deyil. Bu qələbə bütün Azərbaycanın idmanının qələbəsidir. Bütün Azərbaycanın qələbəsidir və buna görə də mən sizə hamınıza təşəkkür edirəm. Bu qələbələr münasibət təbrik edirəm və bu ödülə görə də sizə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun İlqar müəllim. Milli Paralimpiya Komitəsinin prezidenti, Şöhrət Ordenli İlqar müəllim. Təşəkkür edirəm. Sağ olun. Mən baxıram Atölyədən Nicat buradadır. Bayaqları yox idi. Yəni, adınız göstərdi. Bu mükafatı da mən verim sizə. Şəraitində Nazirlər Kabineti yanında operativ qərargah, əvvəlcə açıq havada azarkeşlərlə, daha sonra qapalı məkanda azarkeşlər olmadan yarışların təşkilinə icazə verdi. Nəticədə Azərbaycanda nəinki daxili, hətta müxtəlif növlər üzrə nüfuzlu beynəlxalq yarışlar da keçirilməyə başladı. Biz də belə bir çətin məqamda göstərilmiş fədakarlığı nəzərə alaraq İlin İdman Yarışı nominasiyasında sorğumuza daxil etdik. Qeyd etdiyimiz kimi 2021-ci ilin növbəti böyük yarışı futbol üzrə Avropa çempionatı oldu. Qitənin 11 şəhərində keçirilmiş çempionatda Azərbaycan milli komandası iştirak edə bilmədi. Əvəzində biz qardaş Türkiyə yığmasının çıxışlarını izlədik. Özü də məhz Bakı Olimpiya stadionunda. Bu arayla qrup mərhələsinin 3, 4-də 1 final mərhələsinin 1 oyununa ev sahibliyi etdi. İndi bu nominasiya üzrə qalibimizi elan etmək üçün səhnəyə Azərbaycan Judo Federasiyasının vitse-prezidenti, Olimpiya və 2-qat Avropa çempionu Elnur Məmmədini dəvət edirik. Xoş geldin, müəllim. Əvvəlcə çıxış edin. Elnur müəllim, judoçularımızın təlim məşq bazasının bu stadionda olduğunu bilirik. Ən azı bu anlə görə Bakı Olimpiya stadionuna yolunuz tez-tez düşür. Bəs Avropa çempionatının oyunlarını burada canlı izləyə bilmirsinizmi? İlk öncə mən hər birinizi salamlayıram və ödül alanları təbrik edirəm. Təbii ki, bu stadion bizə çox doğmadı. Bu stadionun rəhbərliyinə təşəkkürümü bildirəm ki, Azərbaycan Judo Federasiyası təlim məşq toplantıları buradadır. Təbii ki, bu dəfələrlə olub ki, biz Azərbaycanın, istər Azərbaycan yığma komandası və istər Qarabağ komandasını biz buradan izləmişik, təbii. Buyurun, zərfi açın və ilin idman yarışını elan edin. Avro 2020 Bakı.
Alkışlarınızla Avro 2020'nin 4 oyunun Bakı şəhərində keçirilməsi üzrə əlaqələndirici AFRO'nun icraçı vice prezidenti Elxan Məmmədov səhnəyə dəvət olunur. Buyurun Elxan. Elxan müəllim, mükafatlandırma mərasiminizə ilk dəfə qatılırsınız. Avro 2020-nin Bakıda keçirilmiş 4 oyunu jurnalistlərin böyük əksəriyyətinin rəyi ilə ilk pilləyə layiq görüldü. Bu münasibətdə sizi təbrik edirəm. Təəssüratlarınızı buyurun. Təşəkkür edirəm. Hörmətli tədbir iştirakçıları, xanımlar və cənablar, əziz dostlar. İdman ictimaiyyəti, təbii ki, bu mükafat Azərbaycan futbol ailəsinin mükafatıdır və asan bir yol deyil idi. Bildiyiniz kimi 2016-cı ildə hazırlıq işləri başlanıldı və ilk mərhələdə Elşən müəllim qeyd elədi 11 şəhər, yəni ilk mərhələdə əslində 13 şəhər idi və bu 4 il ərzində belə demək olar ki, 2 şəhər həmin bu hüquqdan məruz qaldı. Bildiyiniz kimi, Brüssel şəhəri öz öhdəlikləri yerinə yetirə bilmədi və sonra isə Dublin şəhərini yerinə yetirə bilmədi və biz 11 şəhər qaldıq və gördüyünüz kimi, əslində çox gözəl bir Avropa çempionatı təşkil olundu. Baxmayaraq ki, pandemiya dövründə keçirilən bu Avropa oyunları, amma belə deyək, bu böyük futbol bayramının şahidi olduq və sevindirici haldır ki, məhz Bakı şəhərində tək qrup mərhələsi deyil, əlavə olaraq 4-də bir finalı da təşkil olunmuşdur. Və təbii ki, mən bütün dövlət qurumlara təşəkkürlüyümüzü bildirmək istərdim, çünki həqiqətən dövlətimiz, dövlət təşkilatlarımız hər zaman bizim yanımızdaydı və dəstək göstərirdilər və bir də bütün Azərbaycan futbol ailəsini bu münasibətlə təbrik edirəm və fürsətdən istifadə edib Qarabağ futbol klubunu da təbrik edirəm. Doğrudan da həqiqətən tarix yazır Azərbaycan futbolunda, Azərbaycan idmanında və əminəm ki, növbəti illərdə də, növbəti gələcəkdə də yeni rekordlara imza atacaq. Və İlqar müəllimdən xahiş eləmək istərdim ki, gözəl bir bayraqla bağlı məsələni danışdınız. O müqəddəs zəfər bayrağını müvəqqəti olaraq milli komandamıza verəsiniz. Bəlkə o bizə bir uğur gətirərdi. Çox sağ olun. Və Elşən müəllim, sizə də təşəkkürümüzü bildiririk. Çünki illərdir ki, bu gözəl tədbiri təşkil edirsiniz və sevindirici haldır ki, böyük tanınmış şirkətlər artıq sizin yanınızdadırlar, sponsor olaraq çıxış edirlər, iştirak edirlər. Bu yaxşı bir haldır. Çünki ümumiyyətlə idman, xüsusilə futbol, amma hal-hazırda ümumiyyətlə idmanı deyirəm, tək dövlət deyil, özəl şirkətlər də yanımızda olmalıdırlar, çalışmalıdırlar ki, öz sosial məsuliyyətini hiss eləsinlər və idmanımıza da investisiya etsinlər. Və ona görə mən xüsusilə şirkətlərə təşəkkürümüzü bildirmək istərdim ki, belə bir tədbirlərdə yanımızdadırlar. Təşəkkür edirəm. Çox sağ olun, Elxan müəllim. Sponsorlarımıza bir daha təşəkkür edirik. Arzu edirik ki, belə sponsorlar bizə elə də vacibdir. Təki futbolumuza dəstək olsunlar, idmanımıza daha çox dəstək olsunlar. Biz də indi axır müəyyən faydalarımızı götürə bilərik ondan. Çox sağ olun, sağ olun. Ildə Bakıda karate üzrə Avropa çempionatı təşkil olunmalıydı. Lakin çempionata sayılı günlər qalmış, COVID-19-un yayılması ilə əlaqədar yarış təxirə salındı. Bununla belə karateçilərimiz bu il Avropa dünya çempionatlarında, eləcə də Tokyo 2020 yay olimpiya oyunlarında özlərini ən yaxşı tərəfdən göstərməyi bacardılar. Bunun məntiqi nəticəsi kimi də İlin İdmançısı nominasiyasında namizədlər arasında karateçilərimiz də yer aldı. İndi bu nominasiya üzrə qalibi elan etmək üçün səhnəyə Yunan-Roma güləşi üzrə
Olimpiyada iki kat dünya çempiyonu, Azerbaycan Dövlət Bədən Tərbiyəsi ve İdman Akademiyasının İdman İşleri ve Prorektoru vəzifesinde yenicə təyin olunmuş Tayyip Mansurov davet olunur. Buyurun fərmin. Fərid müəllim, yeni təyinatınız münasibətilə sizi də təbrik edirik. Mükafatlandırma mərasimlərində dəfələrlə iştirak eləmişsiniz. Siz nailiyyətlərinizi Yunan-Roma güləşində əldə etmişsiniz. Elə bu dəfəki sorğuda da əsas mübarizə karate üzrə Avropa Dünya Çempiyonu və Olimpiadanın gümüş mükafatçısı İrina Zaretska ilə Yunan-Roma güləşçisi, Dünya Çempiyonu və Olimpiya mükafatçısı Rafiq Hüseynov arasında getdi. Xatırlayıram ki, idmançı kimi çıxış etdiyiniz vaxt Hüseynovla komanda yoldaşıydınız. Kariyerasının qrup sağında Rafiq böyük uğurlara imza atmaqdadır. Siz ilin idmançısı adına kimi daha çox layiq görürsünüz? Çox sağ olun. İlk növbədə mən də öz adımdan bütün qonaqları, idmançıları, məşqçiləri hamısını salamlayıram, media işçiləri hamını salamlayıram və belə bir tədbirin ərsiyə gəlməsində xidməti olan, köməyi olan hər bir kəsə öz minnətdarlığımı bildirirəm və əsas da Elşən müəllim sizə. Belə bir tədbirin keçirilməsi həqiqətən də idman ictimaiyyətinə bir stimul verir və əvvəlcədən nominasiya qazanmış şəxsləri və nominasiya qazanacaq şəxsləri əvvəlcədən təbrik edirəm. Sualınız çox maraqlı sualdır, amma mən əgər öz şəxsi fikrimi bilmək istəyirsə, mən demək istəyərdim ki, bu günlərim doğrudan da karate idman növünü götürsək, olimpiya proqramına, Tokyo olimpiya proqramına birinci dəfədə salınmışdır və karateçilərimiz 7 medaldan 2 mümkün medalı götürmüşdülər və Azərbaycan komandasına, Azərbaycan dövlətinə 2 gümüş medalı nəsib etmişdilər. Təbii ki, siz mənə seçimi qız idmançı ilə oğlan idmançı arasında qoymuşsunuz. Mən gender bərabərliyini üstün tutaraq və inanıram ki, Rafiq Hüseynov bundan inciməz. Mən İrina xanımı deyərdim. Çünki həqiqətən də bildiyiniz kimi İrina da bu illəri dünya çempionu oldu. Rafiq da olimpiyadan sonra hər ikisi dünya çempionu oldular. Və İrina Tokyo olimpiyadasında gümüş medal, Rafiq isə bürünc medal qazanmışdır. Ona görə bir daha deyirəm ki, mən xanım olduğuna görə İrina xanıma daha üstünlük verirəm və inanıram ki, bu Rafiqi də həvəsdən salmayacaqdır və onların idman uğurları bundan da artıq daha da davamlı olacaqdır. Bir daha hər birinizə öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Buyurun, zərfi açın, görə kimin adı çıxır orada. Bilin idmançısı. Ki, mən səhv atmışam orada. İrina Zaretska. Beləliklə, İrina Zaretska ilin ən yaxşı idmançısı adına layiq görülən ilk xanım idmançı oldu. Buyurun. Beləliklə, ilin idmançısı adına İrina Zaretska layiq görülür. O, bu adı layiq görülən ilk xanım idmançı oldu. Təəssüf ki, özü hazırda ölkə xaricində olduğu üçün tədbirimizə qatıla bilməyib. O, ilin idmançısı seçildiyi üçün bütün jurnalistlərə təşəkkürünü, mərasimdə iştirak edə bilmədiyi üçün üzrxahlığını bildirdi. Mükafatı isə Azərbaycan Milli Karate Federasiyasının prezidenti Yaşar Bəşirov qəbul edir. Buyurun, Yaşar Bəşirov. Yaşar Bey, bilirik ki, səfərdən bu gecə qayıtmışsınız. Daha az səhərə yaxın. Bəli. Zaretska qalib seçilən, amma tədbirimizdə şəxsən iştirak etməyə yeganə şəxsdir. Bunu yəni diqqətinizə çatdıra bilir, bəri başlayalım. Və söz verdik ki, video müraciət göndərəcəm, onu da eləməyim. Hər halda sizə təşəkkür edirik ki, onun mükafatını qəbul edirsiniz. Bu, həm də yəqin ki, sizin federasiyanın uğurudur.
İlk önce hamınızı salamlayıram idman iştimatını, dostlarımdır burada hamısı, neçəldir idmandayıq yani. Ancaq karateni götürsək 43 ildir ki mən bu idman növündəyəm. Və biraz həyəcan keçirdirəm. İlk dəfədir ki, yani ki belə tədbirdə, yani sizin tədbirdə, canım, çox sağ olun ki belə gözəl bir tədbir keçirdirsiniz. İlk öncə sizə köməklik göstərən bütün təşkilatlara da minnətdarımı bildirmək istəyirəm ki, belə yani ki belə tədbirləri keçirməkdə yani köməklik göstərirsiniz. Mən ilk öncə bir daha bütün idmançıları burada, bütün nominantları verilən insanları təbrik edirəm. Uğurlu olsun elimiz. Təbii ki bizim dövlət idman dövləti kimi tanınır bütün dünyada. Bunu təbii ki bir də bizim idmançıların işidir. Bizə dəstək olan yani təşkilat əsas da hansı ki Milli Olimpiya Komitəsi, hansı ki başçılığından dövlətimizin prezidenti, yani Milli Olimpiya Komitəsinin prezidenti, bütün idmançıların sevimlisi deyərdim ki, yani ki hansı ki dəstək olur həmişə bizə bu Cənab İlham Əliyevdir. İlk öncə təbii ki ona da bütün idmançılarımız adından öz minnətdarlığımızı bir daha bildiririk. Və biz ildən ilə çalışırdıq ki nailiyyətlərimizi artıraq. Bu il karateçilərimiz üçün ümumiyyətlə çox uğurlu il oldu. Biz komanda şəklində həm Avropanın birinci medalını qazandıq, həm Dünya Çempionatının birinci medalını qazandıq. 3 gümüş medaldan olimpiyadada ikisini biz əldə etdik. Bir də qeyd etmək istərdim ki, çox sevindirici aldır ki, yeganə dövlətik ki, yəni iki finalımız oldu. 3 çəkidən oğlanlarda, 3 qızlardan hərəsində bir finalımız var idi. Təəssüflər olsun ki, qızıl qazana bilmədik. Çox istəyirdik. Mən söz vermişdim bütün həbəyə, hər kəsə ki, biz çox yaxın idik, çox hamıdan da çox bunu biz, mənim idmançılarım istəyirdi. Ancaq biraz çatmadı. İndi müəyyən hallar oldu, nəysə, həyatdır. İnşallah mən çalışaq ki, gələcək ki, bu idman yarışlarında, yəni ki, çalışaq həməşə necə, mən irin edirəm, tızartay görüşkü, yəni tızartay həməşə çalışır, birinci olsun. Bu il irinə həm Avropa çempion oldu, həm dünya çempion oldu, biraz çatmadı Avropa olimpiya çempion olsun. Və komandamızı vaxtı ilə Avropa çempion olardı, bütün komandı, fantastik nəticəçi qadınlarımız Avropa çempion olub. Və mən deyərdim ki, bunun mənim potensialı çoxdur, 25 yaşı var. Amma bizim brilliantımız karatenin yanı brillianti adlanan Rafael Ağayevi yaddan çıxartmayaq. Çünki 36 yaşında bu axırıncı komanda görüşündə 6 görüşdən 6-sına da qalib gəldi. Və çox öz sözünü dedi ki, komanda birinci medal əldə etdi. Bircə görüş ancaq komandamız uduzdu Serbiyaya. Aslında ki, finalda da onu da bizə vermədilər qələbəni. Ancaq çox danışmayayım, yəqin ki, burada məndən başqa da nominantlar var. İnşallah mən çalışacağım ki, bundan sonra da necə nailiyyətlərimiz yüksək dərəcə də olsun. Bir də bir məqamı qeyd etmək istərdim. Deyilir ki, bizim nailiyyət axırıncı dünya çempionatında, yəni ki, olimpiyadadan sonra oldu. Ancaq biz Dubai'da çempionat 2020 adlanırdı, Tokyo kimi. Yəni ki, biz olimpiya vaxtında oldu bu. Yəni bir olimpiya idman növü üçün biz bir daha qeyd olunduq, bir daha yüksək zirvəyə qalxdıq və dünya oyunlarına 2 lisensiya qazandıq artıq. Çox sağ olun diqqətinizə görə bir daha öz minnətdarlığımı bildirirəm hər kəsə. Çox sağ olun. Yaşar müəllim, Avropa çempionatı olacaq yoxsa yox? Avropa çempionatı bizdə pandemiya yolu olmadı, ancaq 55-ci, amma 60-cı, 25-ci ildə inşallah bizdə olmalıdır və bu il bizdə Premier Liga var. Çox 205 dövlətdən və Dünya Karate Federasiyasında cəmi 5 dövlətə bu verilib və sentyabrın 4-ü, 5-ü, 6-sı bizdə Premier Liga olacaq. Mən də inanıram ki, hamımız orada iştirak edəcək və yüksək səviyyədə dövlətimizi təmsil edəcək. Sağ olun. 60-cı da olacaq inşallah 25-ci. Yübüley tədbirlərini keçirirsiniz inşallah. Sağ olun. Çox sağ olun. Bir daha təbrik edirik. Növbəti iki nominasiyamızın qalibləri əvvəllər də ilin qalibləri tədbirlərində mükafatlandırılıblar. Budur ki, əvvəlcə ilin əcnəbi futbolçusu nominasiyasına keçid edək. Bu məqsədlə Milli Məclisin deputatı, Parlamentin Gənclər və İdman Komitəsinin üzvü Müşfiq Cəfərov səhnəyə dəvət olunur.
Müşür Bey, hoş geldiniz. Buyurun. Milli Məclis Bakının ən uzaq nöqtələrindən birində yerləşir. Azərbaycan idmanı da xüsusən futbolu orada necə görünür? Mən ictimaiyyətini, idman sevərləri salamlayıram və bu uğurlar münasibəti ilə ürəkdən təbrik edirəm. Həqiqətən də zəfərə layiq uğurlardır. Yəni bu illəri mən İlqar müəllimi də dözü yoxdur, ancaq təbrik edirəm bütün paralimpiyaçılarımızı. Öz təəssüratları ilə bölüşdü İlqar müəllim. İnanıram ki, qarşıdan gələn Paris Olimpiya oyunlarında da bu nəticələrin ardı gələcək. O cümlədən Qarabağ komandasını təbrik edirəm. Ümumiyyətlə, bütün bu 2021-ci ildə idmanda əldə olunan nailiyyətlər təbii ki, hamımızın uğurudur. Biz buna sevinirik. Mən eyni zamanda İlxan müəllim də iştirak edir. AFA-ya öz təşəkkürümü bildirirəm. Zəfərə layiq məhz Avropa 2020 oyunları təşkil olundu. Yəni, düzdür, pandemiya şəraiti idi, müharibədən çıxmış ölkə idi. Ancaq bütün bunlara baxmayaraq belə bir yüksək tədbiri yüksək səviyyədə təşkil etmək təbii ki, sevindiricidir. Elə mən Gəncə şəhərini təmsil edən millət vəkili olduğum üçün həmçinin Elxan müəllimə də təşəkkürümü bildirirəm ki, Gəncə şəhərində düzdür mən ola bilmədim, görüşə bilmədik. Ancaq artıq demək Gəncə şəhərində bazanın hansı ki, akademiya, futbol akademiyasının artıq təməlini qoydular, işlər başlayıb. Şəhərin müxtəlif yerlərində də stadionların bərpası işləri gedir. Yəni bu da çox sevindiricidir. Gəncə ikinci böyük şəhərdir və bilirsiniz ki, Kəpəz komandası hər zaman uğurlara imza atıbdır. Mən çox danışmaq istəmirəm. Bütün belə deyək də bu nominasiyaları əldə edən və əldə edəcək şəxslərin hər birini təbrik edirəm. Mən inanıram ki, bu nominasiyalar bizim idmançılara böyük bir stimuldur, yəni gələcəkdə də bu uğurları əldə etmək üçün. Mən bütün idmançıları bir daha ürəkdən təbrik edirəm. Sağ olun. Çox sağ olun. Müşir müəllim, 4 gün öncə Qarabağ komandasının UEFA Konferans Ligasındakı oyununu izlədiniz. Hələ görüşün əvvəlində Qarabağ təmiz qol vursa da, Xorvatiyalı hakim qolu saymadı. Həmin qolun müəllifi kim idi? Bu biraz son zamanlar biraz izləmək çətindir, yəni oyunları. O səbəbdən düşünürəm ki, elə buradan sizin... Zərfaçın orada adı göstərir. İlin əzəmi, ilin legioneri. Beləli ilə Qarabağ klubunun Mərakeş əsrli Fransalı futbolçusu Abdullah Zubir tərtif olunur. Tərcüməçi xahiş edirəm səhnəyə. Sizi təbrik edirəm. İkinci dəfədir ilin əzəmi futbolçusu seçilirsiniz. İlk dəfə 2019-cu ildə bu mükafatı almışdınız. 2019-2020 mövsümündə isə Azərbaycan Premier Ligasının ən yaxşı futbolçusu seçilmişdir. Buyurun, təəssüratlarınızı bölüşün və daim belə sabit formada qalmağınızın səbəbini açıqlayın, zəhmət olmasa. First of all, I will say hello to everyone. About this, I'm really happy to be here for the third time. After, yes, it's a lot of work. I'm trying to do my best. But first of all, if I'm here, it's because of my teammates and also all the club, start from the president till the coach, all the staff, Emre, also Rashad, because when I came, he was my captain. So about this, yes, I'm really glad, and I hope to go far away in the Conference League with the club, and to be happy and to continue like that.
İlk önce herkesi selamlıyorum burada. Doğrudan üçüncü defa bu mükafatı kazanmak çok dedim hoştu. Tabii ki yani bu mükafatı kazanmak için çoklu eziyetler çekmişi, çoklu işlemişi. Tabii ki burada bu tek benim uğurum değil, aynı zamanda benim komanda yoldaşlarımın uğurudur. Tabii ki başta prezident olmakla bütün komandan rehberliği, kulübün rehberliği, aynı zamanda Reşat da qeyd eləyərdim. Çünkü ben gələndə komanda benim kapitanım idi. Ben bilirim ki konferans ligasında daha çalışacak ki elimizin gelini edək ve bu turnirde daha daha uzağa gedək. Bazıl komandası ve İsveç'deki oyunun da kahramanı olabilirdiniz. Eğer ikinci dakikada vurduğunuz gol sayılsaydı, zahmet olmasa hemen golü nümayiş elettirin. Hakimin temiz golünüzü saymaması size nece təsir etdi? Bilirsiniz mi ki bu Qarabağın Avrokubokların grup mərhələsinde sayılmayan ilk temiz golü deyil? Not really. At the moment, I was like confused because I saw the ball really inside, and I don't know how to say because this is not fair about the referees. Because even if we, if one referee don't see, the other one they should see this. The goal is inside, but now we just focus in the future and. To try to get good result, but like that, it's sure that it's not fair from the referees. Mən onda biraz çaşqınlıq içindeydim. Yani ne baş verdiğini anlamağa çalışırdım. Həmin anda başa çıxdım ki bir hakim görmedi. Yani hiçbir hakimin görmemesi doğrudan da biraz ədalətsizlik sayıram. Yani golun sahib olmasını belə. Bir sualım da olacak. Bilmiyorum, indi jurnalistler çöldü, sizinle sual verecekler ya yok. Bir neçə saatdan sonra playoff mərhələsindəki rəqibiniz müəyyənləşəcək. Qarabağa gəlməmişdən əvvəl Şotlandiya və Fransa çempionatlarında da oynamışsınız. Celtic və ya Marseli rəqib qismində görmək istərdiniz mi? Me just I want to pass the next round, doesn't matter who, just we are focusing the next game, but I hope that we will have a good team to play a good game in Baku and also outside. Mən sadece növbəti mərhələyə keçməyi arzuluyorum ve onu deyirəm ki yani rəqib o kadar da önemli değil, yani sadece oyunlara fokuslanmalı ve yaxşı oyun göstermeli. Bir daha təbrik edirəm alqışlarınızla. Çok sağ olun Müşfik müəllim, teşekkür ederim davetimizi kabul ettiğiniz için. Allah size de teşekkür ederim. Bu yaxınlardan nefsinin ve Azerbaycan millisinin sabit futbolcusu Mani Şükürova belə bir sual verdim. Sizce ilin futbolcusu adını kim kazanmalıdır? Milli komandada daha yaxşı çıxış edin, yoxsa uğurlu legioner hayatı yaşayın? Şükürov birinci variantı üstünlüğü verdi. Hatta əlavə etdi ki, mən də vaxtıyla Anjinin heyətində Rusya Premier Ligasında uğurla çıxış edirdim, amma həmin vaxt ilin ən yaxşı futbolcusu adını başqasına verdilər. Mən isə inciyib getdim. İndi səhnəyə dəvət edəcəyim müasir Azərbaycan futbolunun canlı əfsanəsi, Qarabağ və Azərbaycan millisinin sabiq kapitanı, hazırda Zirə komandasının baş məhci pozisyonunda çalışan Rəşad Salıqovdan da bu suala cavab almağa çalışacağım. Buyurun Rəşad Bey. Teşekkür ederim, hoş geldin. Rəşad Bey. Talib bilinir. Bilindi deyəsin. Ha? Yox ay. Yox hadi. Talib bilinmir. Yox hadi. Hamı ürəkdən salamlayıram. Bir sualım olacaq əvvəlcə. Siz legioner həyatda yaşamışsınız, Azərbaycan klublarında da çıxış eləmişsiniz. Hər iki halda Azərbaycanın ən yaxşı futbolcusu seçilmişsiniz. Sizcə seçim edilərkən hansına daha çox üstünlük verilməlidir? Xaricdə Azərbaycanı uğurla təmsil edənə, yoxsa Azərbaycan millisində çıxış edənə?
Hamınız salamlıyorum ilk növbədə. Çox möhtəşəm bir tədbir keçirdirsiniz. Ona görə sizə minnətdarlığımı bildirmək istəyirəm. Biraz həyəcanlıyam, çünki həqiqətən də idmanımızın möhtərəm şəxsləri əyləşib burada. Onların qarşısında çıxış eləmək mənim üçün böyük məsuliyyətdir. Çox maraqlı fikirlər səsləndi burada. Mən də bəzi tədbir gedə-gedə bəzi fikirlər gəldi ağlıma, onları mütləq qeyd eləmək istəyirəm. İlk növbədə bütün idman ailəmizi təbrik eləmək istəyirəm. Baxmayaraq ki, 30 il biz artıq mütəxəssisik, əvvəl idmançıydıq, amma indi kimsə məhsidir, kimsə funksiyonerdir, kimsə hər hansısa bir vəzifədə idarəçidir. Tam fərqli bir rakustan baxırıq vəziyyəti və tam fərqli qiymətləndirməyə çalışırıq. 30 il müddət ərzində bizim idmanımız demək olar ki, dünyaya səs salıb və böyük uğurlara imza atmışıq. 2021-ci ildə də mənim şəxsi fikrimdir ki, çox böyük uğurlara imza atdıq. Həm idman ailəmizi təbrik edirəm bu nasibətlə, Olimpiya milli yığmamızı təbrik edirəm, Paralimpiya milli yığmamızı təbrik edirəm, Qarabağın çıxışlarını təbrik edirəm, Bakıda təşkil olan Avropanın oyunlarını, qrup mərhələsinin oyunlarının, 1/4 oyunlarının mərhələsini keçirməmiz bizim idman ailəmizin böyük uğurlarıdır. Mən Olimpiya yığmasının uğurlarını helə-belə qeyd eləmədim. Bəzən baxırsan ki, bu Olimpiya yarışlarını uğursuz kimi qeyd olunur, amma mən qəti bu fikirlə razı deyiləm. Çünki məlum bir vəziyyət var idi. Son illərdə deyəm ki, hər Olimpiya yarışlarında böyük fəxirlə, böyük maraqla izləyirdi və fəxir edirdi ki, həqiqətən biz azərbaycanlıyıq, böyük qələbələr qazanırdıq. Mənə görə son Olimpiya oyunumuzda da çox böyük zəfərlərə imza atdıq biz. Çünki məlum vəziyyət var idi. Çıxışın əvvəlində qeyd elədim ki, artıq mütəxəssis kimi baxırıq vəziyyətə. Məlum vəziyyət var idi ki, idmançılarımız demək olar ki, istənilən səviyyədə yarışlara hazırlaşa bilmirdilər. Burada böyük idmançılarımız var. Hamısı bilir ki, bir idmançı üçün bir həftə, 10 gün, bir ay buraxmaq, məşq eləməmək, rəsmi yarışlardan uzaq qalmaq nə qədər onun performansına təsir edir. Və Olimpiya yığmamızda çox çətin bir durumda Olimpiyaya getmişdi. Hətta Olimpiya yığmamız tam heyətlə təmsil olunmurdu Olimpiya oyunlarında. Misal gətirərəm, Radik İsayev kimi, Rəsul Çunayev kimi, Toğru Əsgərov kimi və beləsinə siyahı çox genişdi. Aparıcı idmançlarımız bu yarışda heç iştirak eləmirdi. O da məlum səbəblərə görə, hazırlıq müddəti bəzi səbəblərə görə, məlum olan səbəblərə görə istənilən səviyyədə keçməmişdi və hətta Olimpiya yarışlarından kənarda qalmışdı. Buna baxmayaraq, Olimpiya millimiz sona qədər savaşdı, sona qədər vuruşdu. Bizdə idmanda vardı beləsinə, gəlirsən yarışa, zədələnmişsən və yaxud bir müddət hər hansısa bir problemlərdən kənar qalmışsan, hazırlaşa bilməmişsən yarışa istədiyin kimi, amma döyüşmüşsən sonuna qədər, mübarizə və aparmışsan və uğur da əldə olmayandı, demişsən ki, əlimdən gələn bu gün elədim. Mənə görə Olimpiya yığmamız əlindən gələn sonuna qədər elədi. 3 finalçımız oldu. 3-ü də qızıl medala çox yaxın idi. Bir xal, cüzü, hətta belə deyək də, mənə görə hər üçündə qalib kimi də hesab etmək olar. Yenə deyirəm, bu paralimpiyacılarımız çox uğurlu çıxış elədi. 14 qızıl medal böyük rekorda imza atdılar. Hamımızı çox sevindirdilər. Qarabağ komandasının çıxışı möhtəşəm alındı. İlk dəfə idi ki, Avropa qruplarında qrup mərhələsini adlayırdılar. Mənim bu xəyalım idi, bu mənim arzum idi. Futbolçu kimi bunu olmadı, amma belə deyək də, həmən günü bir Azərbaycan vətəndaşı kimi, hər birimiz Qarabağın azərkeşi kimi bu uğura çox ürəkdən sevindi. Bakıda təşkil olan Avropa əsas mərhələsinin qrup oyunları, 1/4 oyunları da idman ailəmizin böyük uğuruydu. Yəni, bu günləri dövlətimizin, xalqımızın bu böyük uğurlarıdır ki, 30 il ərzində biz belə bir səviyyə gəlmişik, idman ölkəsi olmuşuq, idman ölkəsinə çevrilmişik ki, artıq baxırsan ki, bizə dünya çempionatları etibar olunur, Avropa çempionatları etibar olunur, Avropa Liqasının finalı etibar olunur və yaxud Avropa çempionatının futbol üzrə qrup mərhələsinin 1/4 oyunları etibar olunur. Bu, bizim 30 ildə görülən işlərin bəhrəsidir və bu münasibətlə mən düşünürəm ki, biz hamımız fəxr eləməliyik və hər birimizin cüzü də olsa burada pay sahibi dövlətimizə dərinə minnətdarımızı bildirmək istəyirəm. Xalqımıza, kənif idmana həmişə böyük qayğı var, həmişə böyük sevgi var və idmançılar bunu öz üzərində hiss edirlər və məhsuliyyətdə olurlar. Bu günləri də Qarabağın möhtəşəm bir görüş olub. Cənab Prezident tərəfindən böyük diqqətlə çıxışları qiymətləndirilib və buna münasibətdə olaraq təbrik edirəm. Nəyə görə bu komandanın içində olan bir şəxs kimi bilirəm ki, bu komandanın əsas prioritetlərindən biri nədir? Dövlətini və xalqını sevindirməkdir.
ve bu günleri eğer komanda belirsinde kıymetlendirilirse bilirim ki olarsın en büyük böyle diyette mükafat da oldu ve ürəkdən bir daha təbrik edirəm hamını. Sualınıza gəldikdə Elşən müəllim, aslında istir ölkə xaricində çıxış eləsin, istir öz çempionatımızda veya milli səviyyəsində onun böyle böyük bir əhəmiyyəti yoxdur. Əsas odur ki, futbolçunun həmin il göstərdiyi performansdır və üzərinə düşən məsuliyyəti və yükü nə səviyyədə daşımasından çox şey asılıdır. Deyim mən, yoxsa siz deyəcəksiniz? Buyurun, zərfi açın, zərfdən hər şey var. Biraz evvel Dibyaz müəllim Eyvan öyrədi. O indi təbrik edici. Emin Mahmudov. Emin Eləli, buyurun. Beləliklə alqışlarınızla ilin futbolçusu Emin Mahmudov tərtif olunur. Mən Emin Mahmudov ürəkdən təbrik edirəm. Bu axlarda qeyd elədiniz ki, bir neçə dəfə də mən ilin qalib olmuşdum. Şəxsi fikrimdir və düşünürəm ki, neçə illərdir futbolumuzun yaxından izləyən şəxslər mənlə razılaşır ki, bəlkə də ilin qalibi ən parlaq qalibidir. Belə deyək, Emin qədər bir uğurlu sezon keçirdən mən ikinci futbolçu xatırlamıram. Bir çox qaliblərimiz olub. Ürəkdən onu təbrik edirəm. Həqiqətən də möhtəşəm sezon keçirdi. Mən bu günə qədər yadımdadır, Emin ilk dəfə bizə milli yığmaya gəlmişdi, onda ölkə xaricində çıxış edirdi. Və həmin gündən bu futbolçuda böyük potensial, böyük xarakter görünürdü. Və bu günlərdə boşuna deyir ki, həm Neftçi komandasının lideridir, həm milli komandamızın lideridir, aparıcı qüvvəsidir. Həqiqətən də çox layiq idi bu nominasiya. Ürəkdən Emini təbrik edirəm. Həqiqətən də bu jurnalistlərimiz seçim qarşısında idilər. Ya hazırda Polşa Ligiyasının bombardiri olan Mahir Əmrəli, ya da Azərbaycan millisinin bombardiri və neftçinin kapitanı Emin Mahmudovu seçməli idilər. Sonda Mahmudov 20 səs fərqi ilə Mahir Əmrəlini üstələdi. Emin, təbrik edirəm. Klub rəhbərliyi də səninlə birlikdədir. İcazənizlə klub prezidenti Kamran Quliyev təəssüratlarını bölüşsün. Sonra bir sürpriz təbrik də olacaq. Gəlsən, görmüşdüm sürprizi. Bir sürpriz də öyle. Hamınızı salamlayıram. Bu tədbiri təşkil edən bütün qurumlara təşəkkür edirik. İdman Araşdırmalar Mərkəzinə, media nümayəndələri, futbol ictimaiyyəti, bütün idman növlərindən bura bugün təşrif buyuran məşhur adamlar. Biz bütün qalibləri təbrik edirik. Bizim daxili yarışmada rəqibimiz olan, amma Azərbaycanı uğurla təmsil edən Qarabağda təbrik edirik. Möhtəşəm rekorda imza atıblar, böyük nailiyyətdir. Bizim bugünkü qalibiyyətlər də hamını təbrik edirəm. Emin Mahmudov haqqında ayrıca bir yaxşı olardı ki, bir söz deyək. Bilirsiniz ki, ölkənin ən yaşlı və titullu klubu olan Neftçinin çətin bir dövrü olubdu. Müəyyən çətinliklər olubdu. Bütün istiqamətdə səfərbər olunan qüvvələr Neftçinin bugünə gəlib çıxması üçün əllərindən gələni eləyiblər. Amma nə qədər arxa planda işlər görülsə də, təbii ki, hər şey bizim komandanın nəticəsi, bizim gördüyümüz işlərin nəticəsi olaraq üzə çıxır. Bizim komandamızın, Neftçi klubunun bugünkü uğurunda əsas
pay sahibi olanların birisi de məncə başlıcası da Emin Mahmudov'dur. Emin Mahmudov'un da bizim milli komandaya verdiği tövbə, bizim komandaya verdiği faydanı da mən təkrarlamaq istəmirəm, hamınız bilirsiniz. İnanmaq istəyirəm ki, sənin simanda bizim digər səndən sonraki nəsildə gələn gənc futbolçular da sənə baxıb səndən öyrənəcək neftçimizi, millimizi, digər klublarımızı da uğurlara aparacaq. Çox sağ olun, sənə təbrik edirəm ürəkdən. Çox sağ olun. Bir neçə gün qabaq Nefsi Sumqayıt oyununu izlədiyi vaxt Azərbaycan milli komandasının baş məhcisi Can Biyaz ilə görüşdü. Ona ilin futbolçusu seçildiyinizi dedikdə belə cavab verdi. Mən bunu daha əvvəldən demişdim. Təəssüf ki, özü İtaliyada ailəsinin yanına yollandığı üçün tədbirimizdə iştirak etmir. Emin 2019-cu ildə burada mövsümün futbolçusu kimi mükafatlandırılmışdır. İndi isə ilin futbolçusu mükafatına layiq görülürsünüz. Təəssüratlarınızı buyurun, bölüşün. Hamıya salamlayıram. Çox sağ olun ki, məni çağırdınız belə tədbirə. Çox sağ olun ki, məni seçdiniz. Hamıya təşəkkürümü bildirirəm. İlk növbədə məncə komanda yoldaşlarım ya bizim komanda personal millidəki və neftçidəki personala təşəkkür bildirirəm. Çünki onların da payı burada çoxdur. Ən əsas da mən Roşan Muradova bizim masajistimi deyərdim. Çünki hər dəfə mənlə işləyir. Çox onun əziyyəti böyüdü mənə. Ona görə onu da ilk növbədə onun adını çəkərdim. Nə deyim, çox sağ olun ki, mənə seçdiniz. Düşünmürsünüz ki, Birliyinin baş məhcisinin 2022-ci Dünya Çempionatının son seçmə oyunundan sonra sonra deyib ki, ilin futbolçusu seçilməyinizə az rol oynamadı. Əlbəttə ki, mənə inandığına çox təşəkkür ona bildirirəm. Mən də əlimdən gələn elədim ki, daha yaxşı oynayayım, daha yaxşı inkişaf edeyim ki, milli düzdür, mənim qollarım nəticədə kömək eləmədi, amma yenə də çalışdım ki, əlimdən gələn eləyim, iddia gələcəkdə daha çalışıram ki, daha yaxşı oynayayım. Çox sağ olun, təşəkkür edirəm, bir daha təbriklər, buyurun. Azərbaycan Premier Ligasında çempionluq uğrunda son tura da mübarizə getdi. Qalib adını isə Qarabağla Qızıl oyunu bərabər qarşılaşmada Nefsi komandası qazandı. Təəssüf ki, Flagman Avro Kuboklarda qrup mərhələsində düşə bilmədi. Əvəzində Qarabağ yeni turnirdə UEFA Konferans Ligasında uğurla çıxış edərək nəinki ardıca 8-ci mövsüm qrupa düşdü. Hətta tarixdə ilk dəfə qrup səddini də aşmağı bacardı. Elə ölkələr var ki, orada daxili çempionatdakı nəticə Avro Kuboklarda mümkün qədər irəli getməkdən daha üstün nailiyyət sayılır. Bəs Azərbaycanda necədir? İndi bu suala cavab tapacaq. Beləliklə, ilin komandası mükafatını təqdim etmək üçün səhnəyə 525-ci qəzetin baş redaktoru, Azərbaycan Respublikasının əməkdar mədəniyyət işçisi, Yazıçılar Birliyinin sədr müavini və Mətbuat Şurasının idarə heyətinin üzvü Rəşad Məcid dəvət olunur. Xoş gördük, hamınızı salamlayıram. Başa mənim bir sual verir. İdman Araşdırmaları Mərkəzinə Elşənə təşəkkür edirəm. Çox sağ olun, Rəşad mənim. Sizi adətən ictimai siyasi məzmunlu tədbirlərdə və verilişlərdə görürük. Bugünkü tədbir isə sırf idman jurnalistlərinin o cümlədən rəhbərlik etdiyiniz media qurumundan 525-ci qəzet və qolaz saytının ənənəvi sorğuda iştirakının nəticəsi olaraq ərsəyə gəlib. İdman jurnalistikasına əksər hallarda bir sahə mətbuatı kimi baxılır. Bu baxımdan idman mediasının münasibətiniz necədir? Ölkəmizin idman uğurlarını lazımınca işıqlandıra bilirikmi? Çox sağ olun. Mən hesab edirəm ki, idman jurnalistikası ciddi medianın ciddi bir sahəsidir. Burada hədsiz bilgilər lazımdır. Eyni zamanda idmanla məşğul olan jurnalistlərdə emosionallıq özünü biruzə verir, amma mümkün dərəcədə bir tərəfliyi də qoruyub saxlamaq lazımdır. Mən hesab edirəm ki, idman jurnalistlərimizin səviyyəsi qənaət bəxşdir və bugünkü seçimi də mən bir jurnalist kimi təxminən siz dediniz artıq seçimin nəticəsini və mən də olsaydım ilin ən yaxşı komandası Qarabağa səs verərdim.
Ona göre açmışla danışabilirim. Ya bir yalan verin zahmet olun insan. Ben Qarabağla bağlı bir iki fikirlerimi de deyim, sonra bunu elan edeyim. Deməli, əvvəla bugün çok büyük bir hadisə baş verdi. Biz bu tədbirə gəlməmişdən öncə bizim Qarabağ komandası dostumuz Əmrah Çelikel Azərbaycan prezidenti ilə şəkilləri paylaşdı. Bu artıq üçüncü dəfə idi ki, Qarabağ komandasını prezident qəbul edirdi. Və bilirsiniz ki, bu son illərdə azad olmuş torpaqlarımızda səfər eləyərkən cənab prezident ədalətsizliklə barışmadığını, uzun illərdir xalqımızın ədalətsizliyə qarşı olduğunu söyləyirdi və Qarabağda həmişə həm uğur qazananda, həm də ədalətsizliklə, haqsızlıqla üzləşəndə qəbul edib. Və bu gün də biz gözümüzün qabağında Qarabağa qarşı haqsızlıq oldu və cənab prezident yenə də Qarabağın yanında olduğunu nümayiş elədi. Bu, haqsızlığa qarşı həm də bir etirazın nümunəsi idi. Qarabağla olan həmrəyliyin göstəricisiydi. Mən lap gənc yaşlarımda imarətdə Ağdam komandasının oyunlarına baxmışam. Amma stabil və ardıcıl Ağdamın Qarabağ komandasının oyununu 2009-cu ilin iyulun 23-də Ağdamın işğal günündə Norveçin Rosenborg komandası ilə oyunda mən baxdım. Onda bütün idman ictimaiyyətini hamını dəvət edirdim ki, Ağdamın işğal günündə gəlin Qarabağa dəstək verək. Pərəstişkarlar dəstəyinlə Ağdam komandası, Qarabağ komandası qalib gəlsin. Və orada da mənim adaşım indi də gözəl natikliyinə heyran olduğum Rəşad Sadıqov cərimə zərbəsindən top vurdu. O hesabı da əvvəldən demişdim. Hesabı da demişdim, qəzetlərdə çıxmışdı, sonra da yazmışdılar. Bir Rəşadın qolu, bir Rəşadın falı. Demişdim bir nə olacaq? Bizim Rəşad Sadıqov top vuracaq və elə də oldu. Biz onda Qarabağ komandası artıq qalibiyyət seriyalarını başladı və mənim yadımdadır ki, həmin vaxtlarda həmin vaxtdan bir az sonra bizim hörmətli Tahir Gözəl deyir ki, mən Londonda bir taksi ilə gedirdim. Soruşdu ki, hardansan? Dedim, Azərbaycandan. Dedi, sizdə yəqin yaxşı futbol oynayırlar. Dedim, nəyə görə? Dedi, bizim Chelsea Rosenborg'la heç-heçə qaldı, amma siz Rosenborg'u yendiniz. Yəni, bu bir komandanın, Qarabağ adlı komandanın artıq dünyada ölkəni tanıtmasının nümunəsidir. Mən həmişə də deyirdim ki, milyonlarla təbliğatı Qarabağın qələbələri əvəz edə bilməz. Bu, hədsiz böyük qələbədir. Və getdikcə də Qarabağın uğurları, Çempionlar Liqasında dünyanın məşhur şəhərlərinin, böyük şəhərlərinin, Londonun, Madridin, Romanın komandaları ilə döş-döşə gəlməsi ilk beyində assosiasiya yaradırdı. Qarabağ haradır, Ağdam haradır və bir işğal olunmuş şəhərin komandasının adı ilə bu cür böyük məsuliyyətli yarışlarda vətəni təbliğ eləmək idi, vətənpərvərlik idi, ən böyük vətənə xidmət idi və təsadüfü deyir ki, Qarabağın oyuncularından biri deyirdi ki, mən Qarabağda oynayanda özümü vətəndəşi kimi hiss edirəm və bu cür vətənpərvərlik həqiqətən də ruh ona gətirib çıxartdı ki, həm o deməli oyunda Rəşad Sadıqov top vurarkən demişdi ki, bunu külək elədi. Allahın əli, dövlət başçısının, bizim dövlətimizin qayğısı və dəstəyi, fanatlarımızın, heyranlarımızın sevgisi gətirib Qarabağı bu cür səviyyəyə çıxartdı. Və mən əminliklə deyirəm, mənim dostlarım, obyektiv insanların hamısı kimi deyir, Azərbaycan futbol tarixində Qarabağ kimi səviyyəli komanda olmuyor. Azərbaycan futbol komandaları məşqləri içərisində Qurban Qurbanov səviyyəli məşqçi olmuyor. Bu şəraiti yaratdığınıza görə sizə, komandanın rəhbərliyinə, Tahir bəy sizə, Əmrah bəy sizə təşəkkürümüzü bildirir. İnsanlarımıza bu qədər xoşbəxt günlər yaşatdığınıza görə bütün komandanın oyunculara, əziz Qurban Qurbanova təşəkkürümü bildirirəm. Bunu da mən oxumamışdan hamımız bildirir. Fıra Qarabağ yazılıb. Beləliklə, alqışlarınızla ilin komandasının mükafatını almaq üçün səhnəyə dəvət olunur. Qarabağ klubunun prezidenti Tahir Gözəl. Tahir bəy, xoş gördük.
tədbirimizdə şəxsən iştirakınız bizim üçün xoş sürpriz oldu. Ötən il vətən müharibəsi vaxtı ordumuza xüsusən beynəlxalq arenada verdiyimiz böyük dəstəyin qarşılığında ilin döyüşkən komandası mükafatını almışdır. İdman jurnalistləri tərəfindən həm yaşlı sahədə, həm də beynəlxalq miqyasda belə yüksək oda layiq görülmək Qarabağ üçün hansı anlamı ifadə edir? Çox sağ olun. Əvvəla, əziz qonaqlar, hamınızı böyük bir sevgiyle, böyük bir ehtiramla salam deyirəm, xoş gəlmişsiniz. Əşəm məlim, sağ olun, bu qədər layaqatlı, gözəl bir tədbiri həyata geçirdiğinizə görə. Bu il Qarabağ üçün, hamımız üçün bambaşka bir mənası olan çox əlamətdar bir ildir. Bugün bu il Qarabağ birinci dəfə azad Qarabağla, azad torpaqlarla sahaya çıxdı. Və Azərbaycan tarixində doğrudan da çox böyük bir qələbə imzadı. Baxın, mən sizə bir iki istatistika deyim. 8 dəfə ardıcılıqla Avropa kuboklarında oynamaqla Qarabağ təqribən Avropadakı 1000 klub arasında ilk 18-liyə girir. Və bu nəticədə Roma, Manchester United, Milan, hətta Türkiyənin nəhəng takımları Fenerbahçe, Galatasaray da geridə buraxır. Bu müəzzəm bir müvəffəqiyyətdir, başarıdır. Yaratdığı epizodlarla, gol vurma imkanıyla, hücum xətti ilə, yaratdığı korner imkanlarıyla istatistikaya baxdığımızda ilk dördə giririk. Bu möhtəşəmdir. Amma bu il olması möhtəşəmdir. Məhz bu il, çünki bu il bizim üçün, hamımız üçün tarixi bir ildir. Bu illər təkrar olunmayacaqdır. Biz bunu yaşadıq. Bizim heç bir nəslimiz bugünkü bugünləri yaşamayacaqdır. Biz bugün tarixin içində, tarixdə şahidik. Mən burada, başta bu uğurun ən böyük zəhmətkeşi, ağlı, fikri, Qurban hocama, Rəşadcan, sənin çox əməyin var Qarabağda. Buralara gəlmədə sənin əməyin dəstəyi çoxdur. Necə bizim cavanlarımızı yetişdirdin. Həm futbolcu kimi, həm duruşu, mənəviyyatınla. Sənin hala bizdə mirasın var. Hala sənin iyin var bizim klubda. Ona görə təşəkkür edirəm. İcazə verin, burada sponsorumuz Azərsun Holding'e, orada işləyən 17 min tənə zəhmət çəkən və Qarabağ Futbol Klubuna dəstək olan Azərsunun zəhmətkeşlərinə təşəkkürümü, Atam Gözəl bəyə təşəkkürümü bildirmək istəyirəm. Burada mükafatı qazanmış digər iştirakçılara, nominantları təbrik edirəm. Və bilirsiniz, Zəfərin banisi, baş memarı, həmçinin Qarabağın ən böyük dəstəkçisi, hörmətli, çox əziz, çox sevimli cənab prezidentimizə bir daha böyük minnətdarlığımı bildirmək istəyirəm. Doğrudan da bugünkü görüşdə yenə ədalətsizlikdən Qarabağa olan ikinci dəfə təkrarlanan və Qarabağın əzmindən danışdıq və sağ olsun böyük dəstək oldu. Sonsuz minnətdarlığımı bildirirəm. Və mən icazə verin, bunu deməsəm olmaz, içimdə qalıb. O bizə lütfdə bulunan hakimlərə bir sözüm var. Onlar, sizlər Qarabağı tanımırsınız. İmadəddin Nəsimin sözünə deyirəm, kəs səsini, əbsəm ol, mən şərhü bəyana sığmazam. Biz həmişə gələcəyik. Sağ olasınız. Sağ olun. Tahir Bey, bayaq İsveçrədə bəzi ilə oyunda hakim ədalətsizliyindən bəhs edirdik. Növbəti belə ədalətsizliyə sizcə dözümünüz, səbriniz nə vaxtıda olacaq? Onun cavabı bizim iradəmizdir. Onun cavabı ancaq bizim iradəmizdir. Biz iradə və səbirlə yolumuza davam edəcək. Biz hakimi zat görmürük. Biz kəndi mənəviyyatımızla. Qarabağ klubu, mən istədiyim, doğrudan böyük mənəvi dəyərlərə malik olan bir klubdur. Və bizi buralara gətirən budur. Bir ailəyik biz. Və bu dəyərlər bizi hər yerə götürəcəkdir. Allaha şükür, xalqımız dalımızda olsun. Biz Qarabağımızı necə aldı? Kim bizə dəstək verdi? Biz Qarabağımızı necə aldıq? Özümüz, rəhbərimizə inandıq, aldıq. İnşallah yolumuz o yolda, iman yolu, ancaq ürəyimizlə. Siz Avropada tez olursunuz.
Yani tez-tez görüşleriniz olur. Deyə bilərsiniz mi bu Qarabağa qarşı, yani bu demək olar ki, artıq beynəlxalq futbol qurumları səviyyəsində bəlkə bu Qarabağa qarşı bir bu cür bir kampaniya apardılar, bu cür belə manisilik törədirlər. Bəlkə komandanızın adının sırf Qarabağ olması kimlərdəsə qısqanclıq yaratır. Bilirsiniz bu suala necə cavab verim doğrudan mən bilmirəm. Epizoda hamımız görürük. Cənab Prezident demişkən buna səhv demək mümkün deyil. Səhv olur ki, bəli, 10 sent, 20 santimetrelər siz hakim görməyə bilər. Bir hakim görmədi, o da aydındır. Bəs yan hakimlər, bütün UEFA qurumu, milyarlar büdcəsi olan UEFA qurumu görmür. Bu bizə qarşı, mən artıq orada komentara çox eləmək istəmirəm. Deyirəm ki, elə sözümü də dedim, biz öz yolumuza biz davam edəcək. Elə isə buyurun mükafatınızı alın. Mükafatı təqdim edəcək Rəşad Məzid. Çok sağ olun. Eşem ben. Biz her yere gittiğimizde özümüzle bir hediyeyle gelirik. Size de bir hediyemiz var. Dokuzuncu defa olduğuna göre Emre. Gel burada karşılayın. Dokuzuncu defa organize ettiğinize göre de biz size böyle bir karabağ aldık. Çok sağ olun. Teşekkür ederim. Ben sizi tebrik ederim. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Çox sağ olun bir daha. İlin qalibləri layihəsində nominasiyaların hər biri üzrə qalibləri mükafatlandırmaqdan böyük qürur hissi keçirdik. Adətən beynəlxalq mükafatlandırma mərasimlərində ilin ən yaxşı futbolçusunun adını açıqlamağı sona saxlayırlar. Bundan əvvəl isə digər nominasiyalar o cümlədən ilin məşqçisinin adı məlum olur. Biz isə bu nominasiyanın qalibini bilərəkdən sona saxladıq. İndi mən səhnəyə idman ictimaiyyətinə və jurnalistlərə çox yaxından tanış olan Milli Məclisin xanım deputatı Nigar xanım Arpadırayını dəvət edirəm. Nigar xanım 2015-2020-ci illərdə Formula 1 üzrə Azərbaycan Qran Prisinin təşkilatçısı olan Bakı Şəhər Alqası Əməliyyat Şirkətində Qran Prinin Milli Mətbuat Katibi, Marketing və Kommunikasiyalar Şöbəsinin rəhbəri vəzifəsində çalışıb. 2018-ci ildə media ilə sıx və səmərəli əməkdaşlığa görə elə burada İdman Araşdırmalar Mərkəzi tərəfindən mükafatlandırılıb. Buyurun, Nigar xanım. Sizi yenidən ilin qalibləri tədbirimizdə görməkdən şadam. 6 ilə də idman sahəsində çalışdıqdan sonra 29 saylı Sabahi Seçki Dairəsindən Milli Məclisə deputat seçilmişsiniz. Milli Məclisdə Beynəlxalq Münasibətlər və Parlamentarası Əlaqələr Komitəsinin, Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin, Avropa Şurası Parlament Asambleyasında Miqrasiya, Qaçqınlar və Məcburi Köçkünlər Komitəsinin, Sosial İşlər, Sağlamlıq və Davamlı İnkişaf Komitəsinin üzvüsünüz. Bir sözlə həmkarınız Müşfiq Cəfərovdan fərqli olaraq hazırda idman sahəsində deyilsiniz. Bəs idmana, futbola maralınız hazırda hansı səviyyədədir? Çox sağ olun, Eşəm müəllim. Hər şeydən öncə mən doğrudan da sizə təşəkkürümü bildirmək istəyirəm ki, məni də idman ailəsinin bir üzvü olaraq bugün bura dəvət eləmişsiniz. Çünki doğrudan da özümü elə hiss eləyirəm və hər zaman bizim idmançıların uğurlarını görəndə çox sevinirəm. Bu baxımdan, bəli, mən sahəmi bir qədər dəyişdim, amma idman həmişə ürəyimdədir və hər zaman bütün oyunlara da çalışıram, diqqətlə nəzər salım, yəni bizim idman uğurlarımızı mütləq görüm və sevinim. Ona görə yenə də bugün bütün bu mükafata layiq görülmüş insanlara mən də təşəkkürümü bildirmək istəyirəm. Çünki siz elə eləyirsiniz ki, biz fəxr edirik. Bizim Azərbaycan xalqı olaraq hər zaman bizim idmançıların istənilən platformada olan uğurlarını görəndə biz fəxr edirik. Bu baxımdan da Elcan müəllim, yenə də çox sağ olun. Mən izləyirəm idmanı. Futbolu o qədər də çox izləməsəm də, amma yenə də çalışıram ki, trendlərdən kənarda qalmayım. Çox sağ olun. İndi isə buyurun, zəhmət olmasa Sərfi açın, qalib eləyin.
şübhəsiz Qurban Qurbanov. Beləliklə, İdman Araşdırmalar Mərkəzinin nominasiyasını 7-ci dəfə tərtif olunur. Qarabağın baş məclisi Qurban Qurbanov. Nigar xanım, Fəxri Kürsə bir daha sizin sual var, sual var. Qurban müəllimi, mən çox təbrik eləyirəm ürəkdən, çünki bu ölkədə olan hər bir idman sevərin, hər bir futbolu sevən insanın qəhrəmanı sizsiniz, Qurban müəllim. Çox təşəkkür eləyirəm sizə gördüyünüz bütün işlər üçün. Nigar xanım, sujeti izlədik, sujetdə Qarabağa qarşı təxribatlar və onlara başda Qurban Qurbanov olmaqla komandamızın reaksiyası da əksini tapıb. Bura elə bir neçə gün əvvəl Qarabağa qarşı bütün Avropanın, dünyanın gördüyü hakim haqsızlığını da əlavə edə bilərik. Siz Avropa Şurası Parlament Asambleyasında Azərbaycan nümayəndə heyətinin üzvü kimi belə ikili standartların yəqin ki dəfələrlə canlı şahid olmuşuz. Bu barədə nə deyə bilərsiniz? Çox təəssüf ki, Elçin müəllim, belə hallar olur. Təbii ki, bizim uğurlarımız bəzi qurumları sevindirmir və biz bunu bilirik. Bu bizi heç də dayandırmır, bu bizi daha da güclü eləyir. Və biz keçən il hər kəsə göstərdik ki, Azərbaycan öz maraqları çərçivəsində, beynəlxalq hüquq çərçivəsində hərəkət edərək öz torpaqlarını işğaldan azad edə bildi. Bunu bizim xalqımız elədi, bunu bizim dövlət başçımızın rəhbərliyi ilə ordumuz elədi. Eyni ilə də idmançılarımız özlərinin platformalarında, idman yarışlarında hər zaman qururla çıxış eləyərək bizim maraqları qoruyurlar. Və biz gördük Qurban müəllimdə necə emosional olaraq bütün bu hadisələrə yanaşır. Elə də olmalıdır. Çünki bu bizim Azərbaycanın bayrağıdır. Bu Azərbaycanın mənafeyidir ki, bizim hər birimiz onu qorumağa hazırıq. Bir daha təşəkkür edirəm. Çox sağ olun. Qurban müəllim, buyurun. Söz sizin. İdman Araşdırmalar Mərkəzinin keçirdiyi 9 mükafatlandırma mərasiminin 7-sində ilin məşqsinin nominasiyasında qalibsiz olmuşuz. Burada namizədlər təkcə, yəni bu indiki səs vermədə namizədlər təkcə futbol deyil, digər idman növləri üzrə komandalarımıza rəhbərlik edən baş məşqçilər olub. Bu baxımdan olimpiada ilində məhz sizin ilin məşqsi səsildiyinizi vurgulamalıyıq. Təbrik edirik, bugün təəssüratlarınızı bölüşün. Çox sağ olun Elşən müəllim və mən də hər birini salamlayıram və bütün qalibləri təbrik edirəm. Bütün idmançılarımızı qarşıdakı yarışlarda, turnirlərdə uğurlar arzulayıram. Və bəlkə tədbirin əvvəlində olsaydı mən çox danışardım, amma indi Qarabağdan o qədər danışıldı ki, əlbəttə ki, mən çox da üzərinə getmək istəmirəm və mən dəfələrə demişəm ki, bizim üstünlüyümüz olmalıdır ki, biz daha çox öz işimizdən məşğul olaq və biz daha çox öz idmançılarımızı, futbolçularımızı, onların idman formalarını, performanslarını yaxşılaşdıraq və xalqımıza həmişə doğru düzgün xidmət eləyək. Bütün düşüncələrimiz bu olub və buna görə mənim bir o qədər də Qarabağ haqqında, Qarabağ komandam haqqında çox fikirlər bildirmək istəməzdim. Amma həqiqətən mən özümə görə yox və sizlərin hər birinizə təşəkkür edirəm ki, mənim komandamı siz qalib seçdiniz və həqiqətən bu il əvvəlki illər biz nə qədər olsa da, biz çalışırdaq ki, mübarizə aparaq, özümüzü bir döyüş kimi bir hiss eləyək. Amma həmişə narahatçılığımız olub, həmişə torpaqlarımız bizdə olmayıb, həmişə narahat hissi keçirmişik. Amma həqiqətən bu il torpaqlarımız geri qayıdandan sonra, inanın ki, bir meydanda həmişə futbolçularımızı bir döyüş kimi görmüşük və bütün oyunlarda daha da inamlı, daha da ürəkli mübarizə aparıblar və sizin də bütün səs verən hamınız kim səs veribsə bunları görüb, bunlara dəyər verdiyiniz üçün mənim komandamı, Qarabağı ilin komanda seçdiyiniz üçün sizlərin hər birinizə təşəkkür edirəm. Oğullar əlbinizə. Biriniz ki, çox danışmaq istəyir, bir sual verək, ona yəqin cavab verərsiniz. Deməli, əvvəlki mükafatlandırma mərasimlərində ilin futbolçusu adına layiq görülənlərdən ikisini Rahid Əmirqulov və Emir Balayevi təzliklə Qarabağda görmüşük. Bəs bugünkü qalibimiz Emin Mahmudov necə? Komandanıza cəlb olunmə variantı varmı? İndidən sonra yox, Kəmal mənim danışığından sonra inanmıram ki, mən belə bir addım ataram, çünki Emin Neftçi üçün çox dəyərlidir.
Ama yalan demeyeceğim, evveler bir iki tane təklif eləmişik, gayret eləmişik, alımlı danışığımız. Nigar Hanım, buyurun, size de bir sualınız var. Qurban müəllim Bayıl stadionunda meydanın suyunu örtüyündən narazılığını bildirib. Hazırda nəinki stadionun, hətta Sabahı klubunun problemləri var. Belə sıxıntıların aradan qaldırılması üçün hansı dəstəyin göstərmək fikrindəsiniz? Nəzərə alsaq ki, siz Sabahı rayonundan seçilmişsiniz. Eşəm əlim, mesajınızı başa düşdüm. Rahat olmayın, yəni nə lazımdırsa təbii ki, səlahiyyətim çərçivəsində bütün aidiyyatı olan qurumlarla birgə həm stadiona, həm bütün təşkilatçılara, hər kəsə dəstək olmağa hazıram. Səbail Futbol Klubu da daxil olmaqla. Ona görə yəni düşünürəm ki, bu görüşdən də sonra ayrıca bir görüşümüz olar ki, narahatlıqları nədir, onları öyrənək. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun, qurban əlim. Buyurun. Sağ olun. Beləliklə, tədbirimizin sonuna yaxınlaşırıq. Mükafatlandırma mərasiminə Qarabağı dəvət etdiyimiz vaxt Qurban Qurbanov belə bir sual ünvanladı. Biz tərəfdən hansı kömək lazımdır? Cavabım belə oldu. İştirakınız elə böyük bir dəstəkdir. Qalan məsələləri sponsorlarımız və tərəfdaşlarımızla birgə həll etmişik. Bugün onların adlarını çəkərək təşəkkür plaketləri təqdim etdik. İndi isə necə deyərlər, görünməyən qəhrəmanlarımızı səhnəyə dəvət etmək və bütün qaliblərlə birgə xatirə fotosu çəkmələrini istərdim. Aşağıda olsaydı da yaxşı vardı. Çox sağ olun, təşəkkür edirəm. Bir daha təbriklər. Sağ olun. Həvəskar futbolun inkişafına verdiyi dəstəyə görə mükafatlandırılmaqdan ötürü səhnəyə dəvət olunur. Asfal qrupun baş direktoru Talih Nəsibov mükafatı təqdim edir. Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Raqif Abbasov. Buyurun, çıxışdın. Bütün tədbir iştirakçılarını salamlayıram. Ələxsus da bu tədbiri təşkil edən və İdman Araşdırmalar Mərkəzinə öz təşəkkürümüzü bildirirəm. Çünki bu gözəl tədbirdə bu tədbirin bir parçası olmaq bizi çox sevindirir, əlbəttə ki, şirkət olaraq və bizim işlərimizə verdiyi qiymətlərə görə.